İndiki gedirsən sonbahar kimi. Qayıtma geriyə durnalar kimi. Yaşa zirvələrdə, yaşa qar kimi. Çevrilib yağışa, selə qayıtma. Sağlıqlar deyildi çığır bağırla. Üşüyən qəlbini görən oldu mu? Gözündən qəlbinə düşən cığırla axan göz yaşını görən oldu mu? Sağlıqlar uzandı səhərə qədər. Çalıb oynadılar, kef eylədilər. Çırpıb pillələrə son ümidimi vağzalı üstündə dəfn eylədilər. Son ümid, o mənim gərəyim idi. Yoluna şam tutdu neçə qız, gəlin, şam deyil, o mənim ürəyim idi. Son dəfə yanırdı yolunda sənin. Getdiyin o köhnə yol nur yolu idi. İzin düşən yerdə gül açmadı ki, özgə ilə keçirdin indi o yolu, ayağın altından yer qaçmadı ki. Bu yollar nə yaman vəfasız imiş. Niyə çiliklənib tökülmədilər? Qədəminə düşən hər yoxuş, eniş niyə ürəyimə çəkilmədilər? Başına gül çiçək səpdilər o gün. Alışan qəlbinə su səpmədilər. Get deyib alnından öpdülər o gün. Güldün. Gülüşün ömrü çox qısa. Bir həsrət axırdı qanında sənin. Orada bütün yerlər tutulmuşdusa, yerim görünürdü yanında sənin. Dünən toyun idi, təbrik edirəm. Görünür bu bizə qismət deyilmiş, unut. Elə bil, getdiyin oğlan, sevdiyin oğlanmış, Nüsrət deyilmiş, deyilmiş.